Özün də bir kitabsan, maraqlı kitabsan. Sənin müəllifin anlat. Allah yazan bir kitabı da oxu. Mənəvi yüksəlişi haqqında Qur'an-ı Kerimdə bir ayə var. Mənəvi yüksəliş haqqında Quranda bir ayə var. Qat təbəyyənə rüşdü minəl qey. Mənəvi yüksəlişdən Allah danışanda adına rüşd deyir. Oxumusuz ayətül kürsüdə rüşd kəlməsi. Rüşd yəni nə? Mənəvi yüksəlik. Bir anda minlərlə yol, minlər il yol qat eləyə bilərsən. Bir anda elə ucala bilərsən ki, mələklər qırağdan baxar təəccüb edər ki, bu bir az öncə harda idi, indi hardadır. Bir dənə qəlbimizin deyə bilməyəcək. Xüsus